Əziz dostlar, artıq bir sıra orta ümumi təhsil müəssisələrində qiymətləndirmə sistemi Microsoft Teams proqramı vasitəsilə aparılacaq. Yəni summativ qiymətləndirmələr olacaq. Məni gəlir ki, bu həm şagirdlərin, həm də müəllimlərin işinə yarayacaq. Yəni daha sərfəldir onlar üçün. Çünki şagirdlər elə belə deyək, imtahan verən kimi, yəni testin nəticələrini anında öyrənə biləcəklər. Çox yaxşı bir yeni texnoloji yenilik də tətbiq edilir. Demək, 4-cü, 11-ci sinif şagirdləri əvvəlcə onların qiymətləndirməsi kağız üzərində aparılırsa və bu bir dəfə istifadə olunurdusa, indi isə bu summativ qiymətləndirmə, bu yeni proqram vasitəsilə bu bir neçə dəfə ola bilər və daha obyektiv, daha dəqiq mümkündür. Gəlin ətraflı tanış olaq. Bir sıra ümumi təhsil müəssisələrində rəqəmsal summativ qiymətləndirmələr keçirilir. Rəqəmsal qiymətləndirmələr Microsoft Teams proqramı vasitəsilə aparılır. Sualların tərtib olunması və qiymətləndirmə prosesi məktəb rəhbərliyi və müəllimlər tərəfindən həyata keçirilir. Şagirdlər nəticələri barədə yerində məlumat əldə edirlər. Üstünlükləri odur ki, uşaqlar operativ anında cavablarını bilə bilirlər. Hətta olub bir neçə gün cavab gözləyirdilər. Həyəcanla 3 gün, 4 gün artıq anında yerində öz qiymətlərinin ballarını bilə bilirlər. Üstünlükləri odur ki, kağız daşımağından azad olduq, kserokopiyadan azad olduq. Məncə onlayn rahatdır, çünki onlayn biz etdiyimiz zaman həm qiymətimiz orada rahat çıxır, həm orada bir də məsələn biz kağız üzərində yazılı olanda biz artıq qələmlə yazdığımız üçün onu silmək çətin olurdu. Burada isə rahatdır, kompüterdə, əlimizin altında da hər şey. Kağız üzərində yazan zaman həm kağız israfı olurdu, imtihanın tez cavab almaq imkanımız olur, qiymətimizi tez öyrənə bilirik. Onlaynda suallar daha əyanc bir şəkildə görə bilirik. Həm də ki, vaxtı da məncə daha qənaətli olur. Yox, yəni buna keçəndən yəni keçirmə demək olar ki, yoxdur. Rəqəmsal summativ qiymətləndirmələr texniki təminat və internet olduğu təqdirdə 4-11-ci siniflərdə bütün fənlər üzrə virtual məktəb platforması vasitəsilə aparılır. Kağız üzərində keçirilən qiymətləndirmə vasitəsində yalnız bir dəfə istifadə olunu bildiyi halda rəqəmsal qiymətləndirmənin tətbiqi zamanı material və resurslardan təkrar istifadə mümkündür. Ki, məktəb olaraq biz artıq rəqəmsal qiymətləndirmə üzə test bazası yaratmışıq. Həmin test bazaları məktəb rəhbərliyin onlayn hesablarında yerləşdirilibdir və onlayn hesablardan ani bir məqamda bütün siniflərə testləri təyin edirik və şagirdlərin qiymətləndirməsini təşkil edirik. Üstün cəhətlərindən ən əsas biri də odur ki, biz burada bütün məktəbin statistikasını çıxara bilirik. Bu statistikada da əsas məqsədimiz odur ki, məlumat əsaslı qərar verək. Həmin statistikada anında biz ən yüksək nəticələri, ən aşağı nəticələri, məktəbin ümumiyyətlə reytingini müəyyən edə bilirik. Eyni zamanda rəqəmsal qiymətləndirmə prosesi virtual sinifdə təyin olunmuş vaxt ərzində reallaşdırılır. Bu üstünlük qiymətləndirmə vaxtının optimallaşdırmasına zəmin yaradır. Nilufər Səlim, Sədrəddin Mirzəyev, Tele Səhər.